Azərbaycan şəxsiyyətinə salam. Moskva görüşü bütün dünyanın diqqət mərkəzində idi. Desəm, bəlkə də yanılmaram. Həqiqətən də uzun müddət davam edən münaqişə həll olundu. Azərbaycan qələbə qazandı. Amma eyni zamanda regionda baş verən əksər hadisələrin məhz bu istiqamətdən keçəcəyini nəzərə alsaq, bir sıra məsələlər öz həllini mütləq tapmalı idi. Siyasi, iqtisadi, ticari, logistik nöqteyi nəzərdən məqamlar həll olunmalı idi. Elə məhz bu görüşlə də bağlı bir sıra məqamların aydınlaşdırılması üçün Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin sədri Fərid Şəfiyevlə Real intervyuda söhbət eləmək niyyətim var. Fərid müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Fərid müəllim, məhz bu istiqamətdə söhbət Moskvada keçirilən görüşdən sonra təkcə Azərbaycanın maraqlarını yox, ümumiyyətlə çox böyük bir regionun maraqlarının, gələcək maraqlarının həll olunması ilə bağlı istiqamətə toxunmaq niyyətim var. Həqiqətən də bu razılaşma, bu bəyannamə bizə, biz deyəndə təkcə Azərbaycanı nəzərdə tuturam, regionu artıq nəzərdə tuturam, hansı perspektivləri vəd edir? Bəli, ilk olaraq qeyd etmək istərdim ki, deməli, noyabrın 10-da qəbul olunmuş bəyanatdan sonra bu ilk görüşdür. Bu iki ay ərzində müəyyən bir problemlər gündəmdə var, məsələlər var, onları deməli, müzakirə etmək lazım idi və həll etmək. Və bununla bağlı mən hesab edirəm ki, doğrudan da biz müsbət nəticə əldə etmişik. Əgər biz sənədə baxsaq, qəbul olunmuş sənədə, burada deməli, həmin 10 noyabr bəyanatının 9-cu maddədən söhbət gedir, onun icrasından. Amma burada mən hesab edirəm ki, və təkcə bu iqtisadi və yaxud dəhliz məsələləri deyil. Siz düz buyurursunuz. Burada gələcək üçün, regional əməkdaşlıq üçün və sülh üçün, sülhün bərqərar olunması üçün zəmin yaranır. Söhbət nədən gedir? Bəli, 9-cu maddəyə əsasən bütün dəhlizlər, bütün kommunikasiya, deməli, qovşaqlar və s. açılmalıdır. Lakin dəhlizi fəaliyyət göstərir. Buna mən qayıdacağım, orada müəyyən bir problemlər var. Aha. Amma digər, deməli, bölgədə, Qarabağda olan dəhlizlər, yollar açılmalıdır. Və bizim üçün strateji əhəmiyyətli olan Naxçıvan, Azərbaycanın Naxçıvan bölgəsi ilə və deməli, Azərbaycanın digər ərazi ilə dəhliz deməli, açılmalıdır. Sovet vaxtı dəmir yolu var idi və s. Sonra da bu bağlanıb, sökülüb və s. Və Naxçıvan biz bilirik ki, neçə illərdir ki, demək olar ki, blokada şəraitindədir. Biz Naxçıvana hava yolu ilə, İran vasitəsi ilə və hətta Türkiyə vasitəsi ilə belə bir rabitə qurmuşduq. Və burada daha çox Türkiyə ilə də potensial var bağlantı yaratmaq. Təbii ki, Rusiyanın da maraqları var. Ermənistanın deməli, rəhbərliyi bu haqda da danışıb. Yəni, Ermənistan və Rusiya arasında Azərbaycan vasitəsilə yüklərin daşınması və s. Burada iki tərəfli, üç tərəfli maraqlar var. Mən, amma gəlindirəm, bunun siyasi tərəfi də var bu iqtisadi belə deyək, dəhliz məsələsinin. Ona görə, əgər də oradan da biz bu layihələrə qədəm qoyuruqsa, gələcəkdə çox çətindir ehtimal etmək ki, müharibə yenidən başlaya bilər. Biz qalib gəlmişik 2-ci Qarabağ müharibəsində. Öz ərazi bütövlüyümüzü bərpa etmişik. Və Ermənistan əgər buna hardasa gəndirəm qədəm qoyub, qoymaq istəyir niyyətindədir. Deməli, doğrudan da düşünür artıq sülh şəraitində yaşamaq. Amma mən deməzdim ki, bütün problemlər həll olunub. Burada ən əsas bizim üçün prinsipial məsələ Ermənistan-Azərbaycan ərazi bütövlüyünü dəstəkləməlidir. Və burada bir problemli məqam var idi dünən. Nikol Paşinyan deməli, görüşdən sonra şərh verərkən qeyd etdi ki, Dağlı Qarabağın statusu hələ ki həll olunmayıb. Azərbaycan prezidenti dəfələrlə artıq son iki ayda qeyd edib ki, status məsələ hər hansı bir status olmayacaq və s. Burada üçüncü tərəflərdə, dördüncü tərəflərdə müdaxilə edilir, Fransa və s. Onlar da müəyyən bir rol özləri üçün axtarırlar. Hə. Rusiya rəhbərliyi tərəfindən də bu status məsələsi haqqında da müəyyən şərhlər verilmişdi. Amma dünən biz gördük, müşahidə etdik ki, Rusiya prezidenti Putin status haqqında hər hansı bir şərh verməyib.
Ola bilsin ki Paşinyanın dünənki o şərhlər daxili auditoriya yönəlib. Yəni ki Paşinyanı ittiham eləyirlər. Ümumiyyətlə müəyyən qüvvələr var idi ki onun Moskvaya getməsini istəmirdilər. Amma onu da qeyd etmək lazım ki Paşinyan öz şərhlərində qeyd etdi ki bu regional layihələr bütün region üçün və Ermənistan üçün əhəmiyyətlidir. Və mən belə deyək ki, nəticə olaraq qeyd etmək istərdim ki, müsbət tərəfini əgər biz şərh ediriksə, doğrudan da Azərbaycan üçün bu sənəd çox vacibdir və gələcək üçün regionda sülhün bərqərar üçün doğrudan da çox vacib zəmin yaradır. Fərman, Laçın dəhlizi ilə bağlı müəyyən məqamlar hələ də qalmaqdadır. Plus, mən həm də nəyə fikir verirəm? Bəlli məsələdir ki, Paşinyanın Moskva görüşündə yenə də status məsələsinə qayıtması, bəli, daxili auditoriya hesablanıb. Bu dəqiq. Amma digər tərəfdən, sizə elə gəlmirmi ki, məhz Fransanın da özünün bu məsələlərdə özünə hansısa bir yol axtarması, özünü yenə də hansısa bir güc kimi göstərməsi, artıq bəlli məsələdir ki, ATƏT-in Minsk qrupunda heç nə alınmadı, indi ikinci bir variant axtarmalıdır. Və digər tərəfdən, məhz revanşist ideyaları, Ermənistanın revanşist ideyaları, yenə də bu regionda sülhü təhlükə altına ala bilər. Bəli, biz çox istəyirik ki, yollar, kommunikasiya, nəqliyyat arteriyaları, bunların hamısı bizə çox vacibdir və bizim üçün çox lazımdır və tək bizim üçün yox, eyni zamanda Rusiya üçün lazımdır. Amma ikinci bir tərəfdən, hansısa kənar qüvvələr yenidən bu istiqamətdə, istər sərhədlərin tanınması, istər Laçın dəhlizi ilə bağlı hansısa bir problemləri yarada bilməzmi? Bəli, burada yəni keçək gündəmdə olan problemli məsələlər. Mən istəyərdim yəni bunlar qrup olaraq bunları şərh edim. Rusiya ilə bağlı və Rusiya sülh məramlı qüvvələrin fəaliyyəti ilə bağlı problemlər gündəmdə var. Bir nömrəli problem, Laçın dəhlizindən əvvəl bir nömrəli problem 10 noyabr bəyanatının 4-cü maddəsinə əsasən Azərbaycan arasından hər hansı erməni qüvvələri çıxarılmalıdır. Paralel olaraq Rusiya sülh məramlı qüvvələr orada yerləşdirilməlidir. Biz artıq görürük, Rusiya sülh məramlı qüvvələr orada yerləşdirilib, amma erməni qüvvələr orada tam çıxarılmayıb. Və Nikol Paşinyanın indi qaldırdığı bir məsələ də var idi. Dünən, məsəl üçün, girovların və əsir düşmüş bütün şəxslərin mübadiləsi. Biz bu mübadiləni artıq həyata keçirmişik. Bizim indi Azərbaycanda olan 62 şəxs, bunlar artıq kombatant statusuna malik deyirlər. Niyə? Biz bilirik ki, bunlar 10 noyabr bəyanatdan sonra Azərbaycana daxil olub, orada təxribat törədiblər. Bunlar terrorçu, təxribatçıdırlar. Bunlar kombatant statusuna, bu humanitar hüquq çərçivəsində olan kombatant statusuna malik deyirlər. Ona görə biz bunları belə Ermənistana təhvil verməsinə razı deyilik. Bu haqda Xarici İşlər Nazirliyi müvafiqdə sənəd yayıb, BMT-də bəyanat verib. Ola bilsin ki, müəyyən bir çərçivədə bu öz həllini tapacaq, amma burada o 4-cü maddədə olan əsas məsələ Ermənistanın bütün silahlı qüvvələri oradan çıxarmalıdır. İkinci məsələ Laçın dəhlizi məsələsi. Biz Laçın dəhlizi üzərində suverenliyi heç kimə verməmişik. Bu yalnız bu bir mənalı Azərbaycan ərazisidir. Rusiya tərəfi də bunu belə bir tanıyır, qəbul edir. Biz hüquq vermişik, yəni ki, imkan vermişik ki, humanitar məqsədlə Ermənistan və Azərbaycanda olan, Qarabağda yaşayan erməni ailəsi ilə humanitar bağlantı olsun. Amma dəhliz üzərində hər hansı hərbi yükün daşınması, hərbçilərin hərəkət edilməsi bu qəbul edilməzdi. Və bu haqda da, belə deyək, Rusiya ilə hələ də və üçüncü məsələ, üçüncü dövlətlərin deməli, vətəndaşlarının hərəkəti, Azərbaycan ərazisində daxil olunması. Bu da qəbul olunmazdı. Və bu haqda da hələ ki, biz Rusiya ilə razılığa gələ bilmirik. Çox dümən ki, bu qapalı şəkildə müzakirə olunub. Təbii ki, biz bunu diplomatik yolla həll etməliyik. Və bunun əsasında da nə durub? Rusiya sülməramlı qüvvələrin mandatı. Rusiya sülməramlı qüvvələrin mandatı sənədi Ermənistan və Rusiya arasında razılaşdırılıb, bizimlə razılaşdırılmayıb. Buna görə ki, bizim üçün orada 2-3 vacib məqamlar var. Cənab Prezident də bu yaxınlarda çıxış edərkən bunu qeyd edib. Sonra beynəlxalq təşkilatların fəaliyyəti,
Bunlar Azərbaycan ərazisi vasitəsilə deməli həyata keçirilməlidir. Qırmızı xaç deməli təşkilatdan istisna olmaqla. Bunu da biz hələ ki buna nail ola bilməmişik və bu məsələlər üzrə, bu problem üzərində Rusiya tərəfi ilə danışıqlar gedir. Hesab edirəm ki, çox vacib məsələdir. Və əgər biz, bu bir qrup məsələ, Rusiya ilə bağlı. Digər bir məsələ, Ermənistanla bağlı. Bəli, mən hesab edirəm ki, ola bilsin ki, doğrudan da o şərhlər, Paşinyanın dünənki şərhlər, bu status məsələsi və girovla bağlı, bu Ermənistan daxili auditoriyasına deməli yönəlib. Ona görə ki, eyni zamanda Paşinyan da bu layihələrin, iqtisadi layihələrin əhəmiyyəti haqqında şərh edib, qeyd edib. Burada biz Ermənistanla əsas məsələ nədən ibarətdir? Ermənistan bir mənalı olaraq Azərbaycan ərazisi bütövlüyünü tanımalıdır. Bunun artıq 30 il siyasəti, Azərbaycanın ərazi iddiaları beynəlxalq ictimaiyyəti tərəfindən qəbul olunmayıb. Ermənistanda, siz düz qeyd edirsiniz, revanşist qüvvələr var, hələ ki əksəriyyət bəlkə də doğrudan da belə çıxış edir, amma eyni zamanda bu Ermənistan siyasətinin deməli milyonlarla diaspora pulunun puça çıxması. Görür ki, bunlar bilirsiniz, Ermənistanı inkişaf etməkdənsə Azərbaycan ərazisində qeyri-qanun məskunlaşma, qeyri-qanun iqtisadi fəaliyyətə pul sərmayə qoyublar. Bunlar da artıq hamısı darmadağın olunub. Və bunlar da diasporada da indi belə bir suallar verilir ki, biz hansı siyasəti davam etməliyik? Amma siz burada bir məqamı da çox vacib məqamı da toxundunuz. Burada üçüncü dövlət, daha deyirəm, üçüncü dövlət Rusiyada, burada dördüncü Fransa. Və bunlar da özləri üçün bir rol axtarırlar. Özlərinin əhəmiyyətini qeyd etmək istəyirlər, görmək istəyirlər. Burada Türkiyə faktoru da var, Fransa ilə Türkiyə olan bu gərgin münasibətlər. Və ola bilsin ki, məhz bunlar müdaxilə edirlər bu məsələ. Bilirsiniz, bunun tarixi də paralelləri var. Birinci Dünya müharibəsi zamanı Antanta dövlətləri, yəni o vaxt alyans formalaşmışdı. Fransa, Britaniya, Rusiya. Osmanlı dövlətini onu dağıtmaq istəyirdilər. Nə elədilər? Bu Ermənistan faktorundan, Ermənistan sualından istifadə elədilər. Amma sonra da çəkindilər qırağa, ermənilər qaldı orada. Yəni, müvafiq bu hadisələr baş verdi. Əgər bunu ermənilər hələ ki təəssüflər olsun ki, dərk etmirlər ki, Ermənistan və erməni faktoru bu alətdir. Böyük dövlətlərin, böyük imperiyaların əlində həmişə alət olub. Ola bilsin ki, gəndirəm, bu gediş, bu danışıqlar və olan bu layihələr müəyyən bir müsbət mühit yaradacaq və müəyyən bir deməli Ermənistanın təfəkküründə müəyyən bir dəyişikliklər baş verəcək. Fərid müəllim, bir məqamı da dəqiqləşdirmək istəyirəm. Bir qayda olaraq hətta müharibədən əvvəlki belə görüşlərdə Ermənistan tərəfi müxtəlif bəhanələr, səbəblər gətirərək görüşlərin normal, produktiv qaydada keçməsinə çox ciddi maneə yaradırdı. Və hətta dünənki görüşə belə baxanda məndə belə təəssürat yarandı ki, Paşinyan yenə də öz köhnə o adət-ənənəsə sadiq qalaraq hansısa bir problemləri yaratmaq niyyəti güdür. Nə iləsə razılaşmaq istəmir, nə isə sanki belə ürəksiz yanaşır və bunun müqabilində belə təəssürat yaranır ki, hətta imzalanan bəyannamənin belə müəyyən maddələrində yenə də reallıqda problemlərinin yaranmasını gözləmək olar. Ermənistandan məhz bu addımı gözləmək olarmı gələcəkdə? Bu yaxın 3-4 ayda və bəlkə də bu il, yəni ki, biz görəcəyik, yəni ki, hadisələr hansı istiqamətdə baş verir. Bilirsiniz, Paşinyanın mən belə hər halda düşünmürəm, bu şəxsi fikirdir. Mən fikirləşirəm ki, Paşinyan daxilində doğrudan da bu məsələni istəyir qırağa qoymaq və Ermənistanla məşğul olmaq. Amma bunu da biz qeyd etməliyik ki, Paşinyanın günahı var bu məsələdə, böyük günahları var, biz bilirik, təxribat törədib, Şuşada necə hərəkət edib. Artıq da necə də cavabını da alıb, dərsini də vermişik və s. Paşinyan hakimiyyətdə ümumiyyətlə qalması mənə uzun müddətli, mən bunu görmürəm. Ola bilsin ki, seçkilər olsun və seçkilərdə udursun, geçsin.
Ama başının etrafında olan o kuvvetler, müəyyən bir kuvvetler var, hansı ki istəyir Ermənistan doğrudan da biraz onun Rusiyadan asılılığını azaltmaq, ümumiyyətlə daxili inkişaf, ticaret. Bunlar da dərk edirlər, əgər Ermənistan, Azərbaycanla və Türkiyə əlaqələri yaxşılaşdırılmasa, əlaqələri düzəltməsə, Ermənistanın inkişafı ola bilməz. Onun, bunlar çalışdılar bu iki il ərzində Ermənistanda müəyyən bir layihələr həyata keçirsinlər. Hər hansı bir tutarlı layihələr həyata keçirilmədi. Xüsusən indi də çox mürəkkəb bir vəziyyətdir, COVID-19 və s. Ona görə mən hesab edirəm ki, ola bilsin, gəlin edirəm. Bu şərhlər artıq daxili auditoriya üçündür. Amma Ermənistan tərəfindən təxribatlar bu gəndirəm. Paşinyan ola bilsin ki, heç də indi artıq nəzarət edə bilmir. Dağlıq Qarabağda o yaşayan ermənilər burada Vitali Balasanyanın biz şərhlərini görmüşük və s. Burada artıq bunlar heç ona tabi də deyirlər. Üçüncü dövlətlərlə təlimatlar da alırlar və yaxud da istəyirlər belə deyək, öz oyunu aparmaq. Və ən vacib məqamlardan biri Azərbaycanın sərhədlərinin Ermənistan tərəfdən tanınması. Bu istiqamətdə Ermənistan yenə də hansısa bir qara addımlara əl ata bilərmi? Və bunun müqabilində bizim perspektivdə gördüyümüz o planlar yenə də təxirə salına bilər, yenə də infrastrukturun inkişafı, yolların, logistik baxımdan problemlərimizin yaranması mənə elə gəlir ki, mümkündür. Ermənləri məhz bu istiqamətdə bir sülhə vadir elədi. Bu istiqamətdə necə vadir eləmək lazım ki, sərhədlər tanınsın? Əslində artıq o proses gedir. Mən istəyərdim demək ki, burada daha bəlkə də biz belə deyək, müsbət nəticə görürük. Ermənistan o ərazilərdən çəkilir. Orada olan məntəqələr, Azərbaycanın sərhəd məntəqələri yaradılır. Gəndirəm, əgər Paşinyan hakimiyyətdən getsə, orada təxribatlar baş versə, indi baxaq kim onun yerinə gələcək. Təbii ki, hadisələr tamamilə dəyişə bilər. Amma hesab edirəm ki, daha çox təxribatlar məhz bu bizim Azərbaycan ərazisində yerləşən erməni o qüvvələr tərəfindən törədilə bilər. Nəinki Ermənistanın özündə. İndi bir-iki dənə ola bilsin ki, nəsə xırda ola bilsin. Amma mən hələ ki, belə düşünürəm ki, ermənilər bu artıq reallığı qəbul etməyə başlayıblar. Bu Azərbaycan sərhədidir. Sovet vaxtında müəyyən bir demokrasiya belə də təbii ki, sərhəd yox idi, amma müəyyən bir ərazi var idi orada, belə deyək, sərhəd də statusunda olmasa bir demarkasiya xətti var idi. Və onun üzərində biz öz işimizi davam etdirəcəyik. Mən hesab edirəm ki, Ermənistan artıq bu həqiqəti müəyyən dərəcədə qəbul edib. Hazır ki, hökumətdən əgər söhbət gedirsə. Və digər tərəfdən, məndə belə təəssürat yarandı ki, artıq Ermənistan Rusiyanın tam təzyiqi və təsiri altındadır və ümid etmək olarmı ki, məhz həqiqətən də nəzərə alsaq ki, bu bəyannamə biz üçün, Rusiya üçün çox vacib olan bir və bizə çox sərfəli olan bir razılaşma bəyannamədir. Ermənistanın Rusiya özü vadar etsin ki, hər bir halda burada olan bütün müddəaların hamısına razılaşmaq və olan həyat keçirmək lazımdır. Ermənistan çoxdan da öz müstəqilliyini demək olar ki, bitirmişdi. Onun Moskvada nə deyirdilər, onu da icra eləyirdilər. Paşinyan hakimiyyətdə gələndən sonra müəyyən bir orada problemlər yarandı. Və bu da bəlkə də bizim üçün müsbət nəticə verdi. Təbii ki, bundan sonra Rusiya nə deyəcək, Ermənistan da onu edəcək, sözsüz. Və o dəhliz məsələsinə qayıdarkən mən qeyd etmək istərdim ki, Rusiya üçün də bu dəhliz çox vacibdir. Ermənistana və sonra da potensialda olan İrana da Türkiyə bilir. Rusiyada təcrid olunub bir çox. Onun qərbə deməli, çıxışı yoxdur. Orada olan gərginliyi Gürcüstandır, Ukraynadır. Belarusiyada artıq orada gərginlik var. Necə orada hadisələr baş verəcək, heç kim bilmir. Rusiya bu haqda doğrudan da mən hesab edirəm ki, ciddi şəkildə düşünür. Moldovada olan. Burada Orta Asiyada da bir mənalı mənzərəni biz indi çox mürəkkəb bir mənzərəni müşahidə edirik. Və ona görə Rusiya heç olmasa canubda bir müəyyən bir dəhlizə əldə etmək maraqlıdır və ona görə də
Moskvada bəlkə biz dünən bunun nəticəsini görmüşük, müsbət nəticəsini. Amma buna rağmen biz buna hazır da olmalıyıq. Heç kim sir deyil. Bu 200 il ərzində bu problemi kim yaradı? Bu məskunlaşma prosesini kim aparıb və s. Bunu biz bilirik. Bunun erməni şovinistlərinin arxasında olan bəzi o havadarları harda yerləşir? Tək şimalda deyil, tək Rusiyada deyil. Burada Qərbdən də söhbət gedir. Qərb də vaxtı ilə dağılıq, bilirsiniz, maraqlı ondan maraqlı bir fakt. 1988-ci ildə bu hadisə, bu millətçi hərəkət başlayanda əslində Moskva bunun inkişafını istəmirdi. Ona görə ki, qorxurdu ki, bu bütün Sovetdə bu yayılacaq, hələ də oldu. Ona görə ona qarşı çıxış etmişdi. Amma bunu kim dəstəkləmişdi? Qərb dəstəkləmişdi. Mən yenə qayıdıram o ideyə ki, ermənilərdən həmişə Qərbdir, Rusiyadır, alət kimi istifadə edib. Və təəssüflər olsun ki, ermənilər bunu da hələ də dərk etmirlər. Və o vaxt Rusiya ilə Qərbin maraqları toqquşmuşdu. İndi də müəyyən ki, bu toqquşmanı biz müşahidə edirik. Təbii ki, deyirəm ki, burada daha çox mən biz nədən ayıq olmalıyıq ki, Rusiyanın bu Dağlı Qarabağda erməni alindən istifadə olunmaz. Digər mən düşünmürəm ki, indi hal-hazırda Rusiya doğrudan da maraqlıdır ki, bu layihələri bu qədər biz müzakirə edirik, dəhliz iqtisadi layihələri. Rusiya maraqlıdır ki, biz bunu doğrudan da həyata keçirək. Mən minnətdaram sizə Fərid müəllim. Çox sağ olun. Uğurlar. Hər bir halda Azərbaycanın bu istiqamətdə uğurları çox böyüdür və məhz bu uğurların qısa bir zamanda hansı nəticəsi gözləməyə dəyməz. Sadəcə olaraq yenə səbirli və təmkinli olub, yaxın bir zamanda regionda nə dərəcədə böyük işlərin gedəcəyinin şahidi olacağıq. Salamat qalın, əsas odur.